Bugün beynəlxalq səyyahların işğaldan azad olunan ərazilərə səfərinin 3-cü günüydü və artıq səfərimizi yekunlaşıb istiqamət Bakıya paytaxta doğrudur. Qeyd etmək istəyirəm ki, bu 3 gün ərzində beynəlxalq səyyahlar işğaldan azad olunan Şuşa, Ağdam, Xocavənd, Füzuli, Cəbrayıl və Ağalı ərazisində oldular və burada gedən yenidən qurma işlərindən, eyni zamanda ərazinin bu 30 illik işğal dövründə başına gətirilən fəlakətlərindən yaxından tanış olmaq imkanı əldə etdilər. Bugünkü səfərin təfərrüatlarına gələcək olarsaq, əgər ilk olaraq səfərin ilk dayanacaq nöqtəsi Ağalı ərazisi oldu və səfər iştirakçılarına, qonaqlara, səyyahlara burada gedən abadlıq, quruculuq, yenidən qurma işləri barədə ətraflı məlumat verildi. Onlar bu mənzərəni özləri də real şahid olur. Bundan əvvəlki buraxılışlarımıza elə səyyahların özlərinin də fikirlərini təqdim etməyə çalışdıq. Daha sonra dayanacaq nöqtəmiz Xudafərin ərazisi oldu və burada da gedən burada ümumiyyətlə işğal dövründə ərazinin başına gətirilən fəlakətlər, vandalizm aktlarının onlar real mənzərəsini görmək imkanı əldə etdilər. Eyni zamanda xatırlatmaq istəyirəm ki, bu səyyahların işğaldan azad olunan ərazilərə 4-cü səfəri, 4-cü analoji səfərdir və bu əraziləri də artıq onlar mərhələli şəkildə yenidən qurulmasını onlar real şəkildə görə bilirlər. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, səyyahların fərdi olaraq fikirlərini təqdim etməyə çalışdıq bu günlər ərzində. Ümumi gəlinən qənaət isə ondan ibarətdir ki, onlar UNESCO-nu və eyni zamanda mina üzrə axtarış həyata keçirilən qeyri-hökumət təşkilatlarını deyə bilər ki, bu sahəyə diqqət göstərən qeyri-hökumət təşkilatlarını mina təhlükəsinə diqqətli çəkməyə çalışdılar və onlar özləri də bunu belə deyək ki, efir vasitəsilə müraciətlərlə, müsahibələrində də hər zaman qeyd edirlər ki, bu ərazilərin minalardan təhlükəli bir ərazilər olduğunu və buna xüsusilə diqqət yetirilməsi olduğunu diqqət etdilər. Bununla yanaşı ərazilərdə gedən yenidən qurma işləri hazırda onlar üçün aktual bir məsələdir və xüsusilə onlar bu ərazinin turizm potensialına çox önəm verilməsini öz müsahibələrində də vurguladılar. Qeyd etmək istəyirəm ki, artıq səfərin 3-cü günü bugün yekunlaşdı və istiqamət qeyd etdiyimiz kimi paytaxt ərazisindədir və xüsusi olaraq vurgulamaq istəyirəm ki, axşam saatlarında beynəlxalq səyyahların səfərinin son günündə briefing keçiriləcək və onların yekun nəticələri, fikirləri bölüşüləcək və xüsusi olaraq vurgulamaq istəyirəm ki, səyyahlar bu günlər ərzində onlar özləri də bu gördükləri real mənzərəni lentə aldılar və özləri də paylaşımlar edərək bunu ümumiyyətlə Qarabağ həqiqətlərini dünyaya çatdırmaq üçün çalışdılar. Hələlik çatdırmaq istədiklərimiz bunlar idi. Qeyd etdiyimiz kimi artıq bizim də istiqamətimiz paytaxta doğrudur və bu 3 gün ərzində gəlinən nəticə ilə bağlı axşam saatlarında briefing təşkil olacaq. Hələlik demək istədiklərimiz bunlar idi. Buyurun, söz yenidən sizdədir.